Bugün 3 illik evlilik həyatı olan, lakin hamiləliyi baş verməmiş, yəni övlad sahibi olmayan, birincili sonsuzluq diaqnozu ilə klinikə müraciət edən xəstəmizə sol tərəfli varikosil diaqnozu qoyulmuş 3-cü dərəcə olaraq və müalicə üsulu olaraq ən müasir müalicəsi mikrocərrahiyə ilə həyata keçiriləcək və əməliyyat gedişatı boyunca addım-addım hər bir şey göstəriləcək. Əməliyyat müddəti təxminən 20-25 dəqiqə ərzində olur. Mikroskopun özəlliyi əməliyyat sahəsinin daha rahat görüntülənməsi 10 dəfə böyütmə altında həyata keçiriləcək və geniş gözlə görülə bilən venalardan kənar kiçik bir venalar ki var, onlar görünməz, onları mikroskop altında qalın bir qələm diametrində görünür və onlar daha rahat şəkildə bağlanır ki, gələcəkdə təkrar yaranma, yəni residiv riski olmasın. Və mikroskopun əlavə özəllikləri olaraq limfa damarları arteriyanın qorunmasında da bizə əhəmiyyət verir ki, səhvən arteriya bağlanmasın və limfa damarları bağlanıb gələcəkdə hidrosel, yəni xəyə ətrafına su toplanmasına səbəb olmur. Ki mikrocərrahi əməliyyatdan sonra bugünə qədər etdiyimiz kifayət sayı olmasına baxmayaraq hələ heç bir xəstədə hidrosel, yəni xəyə ətrafına su yığılması aşkarlamadıq. Əməliyyat 2 santimetrlik bir kəsiklə başlanılır. Gördüyünüz kimi əməliyyat sahəsində mikroskop gətirildi, onun böyütmə altında damarlar tam rahat şəkildə görüntüləndi və bütün DNA-lar, ölçülü astomerlər tək-tək mikroskop altında bağlanılır. Əməliyyatımız bitdi. Bütün venalar mikroskop altında tək-tək bağlandı. Təxminən 20 dəqiqə ərzində xəstə 2 saat sonra evə yazılacaq. Xəstəxanada qalması şərt deyil. 3 ay ağır fiziki işlərdən məhdudlaşmaq şərti ilə günün sabahdan əmək fəaliyyətini bərpa edə bilir. Xəstə tam ağrısız şəraitdə əməliyyat olunur, əməliyyat bitərkən də həmən ayrıla bilir. Gözəl bir anesteziya üçün doktorumuz Rövşən Yusufova da təşəkkür edirik ki, hər zaman xəstələrimizi bu şəkildə rahat yatırıb və oyadıb bizə təhvil verir.